Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı AK Partiyanın sədri Tural Abbaslıdır. Tural bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Tural bəy, xoş gəlmiş. Təşəkkür edirəm dəvətə görə Elçin. Tural bəy, başlayaq mitinglə, 19 oktyabr mitingi ilə. Hansı təəssüratlar oldu? Ümumiyyətlə, necə qarşıladınız o mitingi və orada baş verənləri? Miting əslində, yenə qeyd edeyim, əvvəl mitingin haqqında. Çünki belə bir rəylər yaradılır. Məsələn, hakimiyyət deyir ki, bu belə deyir, təxribatdır, filəndir, beş mükəndir. Bu təxribat filən deyil, hakimiyyətin dediyi kimi təxribat deyil. Bu, insanların sərbəst toplaşmaq hüququdur, təmin edirlər. Yəni, insanların sərbəst toplaşması artıq yanvar ayından bu günə qədər qeyri-rəsmi olaraq qadağan olunub. Hətta Qarabağ Komitəsinin qeyri-siyasi bir komitənin mitinglərinə belə qeyri-rəsmi şəkildə qadağalar qoymuşlar. Sonra da məhsul stadionuna gətirdilər, texnikanı düzdülər, güya birdən-birə yadlarına düşdü ki, stadionu təmir eləmək lazımdır meydançanı və insanları belə deyək də, biraz aşağılayıcı tərzdə siyasilərə deyirlər ki, gedin Lökbatanda miting keçirin. Yəni, eyni tonla ucarda gedin, Kürdəmirə, nə bilim, filan yerə gedin deyə də bilərdilər. Yəni, buna görə insanlar təbii ki, reaksiya verməli idi, partiyalar reaksiya verməli idi. İndi ilk reaksiyanı Milli Şura verdi və insanları razılaşdırılmamış şəkildə belə deyək də, bu Bakı Ərizər Hakimiyyətindən razılaşdırılmalıdır. Razılaşdırılmamış, əslində burada icazəsiz sözü uyğun deyil. Yəni, burada razılaşdırılmış, razılaşdırılmamış anlayışı var və razılaşdırılmamış şəkildə meydanlara dəvət elədilər. Düzdür, mərkəz kimi 28 götürülmüşdü, amma həmin dairədə hamısı keçirilirdi. Yəni, bu insanların hüququ idi, hüquqlarından istifadə eləməyə cəhd elədi insanlar, siyasilər. Hakimiyyət bu cəhdin qarşısını çox qəddarlıqla sərt şəkildə, qanunsuz şəkildə aldı və polisin zorakılığı, polisin insanlara, siyasilərə zorakılığı xüsusi fərqləndi. Düzdür, o digər məsəl üçün də 2003-cü, 2005-ci ilə müqayisədə bəziləri deyə bilər ki, polis xeyli mədəni davrandı. Təbii, amma müasir dünyanın, demokratik dünyanın parametrlərindən ölçsə görərik ki, yenə bir abırçılıqdır. Hələ miting gününün sonunda məlum oldu ki, Əli Kərimin xüsusi işkəncəyə məruz qalıb, döyülüb, başı yarılıb, Tofiq Yaqublunun qavrğası. Bilmirəm, sınıb yaçaq, o barədə dəqiq məlumat vermirlər. Dünən İbrahim İbrahiminin fotoları çıxdı, yəni boğazında boğulma yerləri. Yəni, bu dəfə xüsusi şiddət, qəddarlıq, deyəsən, ünvanlı olub rəhbərliyə tərəf. Hətta, məsələn, küçədə o miting ərazisindən bir xeyli aralıda Pənasüyeyni də həbs elədilər, aparlar, axşam saat 10-da azadlığa bıraxdılar. Yəni, hakimiyyət, bilirsiniz, xüsusi qəddarlıq elədi və bu qəddarlıq əksinə çevrildi. Yəni, əgər hakimiyyət düşünürdüsə ki, qəddarlıq eləyəcəm, insanlar qorxacaq, gözləri qırılacaq, bu, o effekti vermədi. Tam əksinə, cəmiyyət daha da ürəkləndi, daha da qəzəbləndi hakimiyyətə qarşı və hətta bir nüans qeyd edeyim, mən bunu birisi də hökumətlərin, hakimiyyətlərin sonunun çatdığını göstərən satiranın artmasıdır həm də bu. Bəzi, mən baxıram indi gənclər, orta məktəb şagirdləri, adi gənclər, o yaşlı bir kişinin müsahibəsi var idi. Qarabağ haqqında danışanda gəlir, sevi polis əməkdaşı qucağını alır, belə bir torba kimi aparır, atır. Yəni, artıq o bir trend halına gəlir və ona bir satirik videolar çəkilir. Müxtəlif, məsəl üçün, şagird intervju verir, biri gəlir, onu aparır filan. Hətta ictimai televiziyanın bir, bilmirəm, baxmışsa, o dadaşın deyən bir personajı var, güya kimsə onun qəbuluna gəlir və katibəsi deyir, olmaz. Bu da israr eləyəndə təhlükəsizlik gəlir, həmin formatı onu studiyadan uzaqlaşdırır. Yəni, bu həm də artıq cəmiyyətin belə hərəkətlərə reaksiyasıdır olmaz. Yəni, baxın, heç kim deyə bilməz ki, ictimai televiziya müxalifətindir və yaxud da nədirsə. Amma oradakılar da insanlardır. Oradakılar da deyir ki, insanlar özlərini ifadə eləmək azadlığı var. Bu nədir elə? Yox, danışma, çıxma, hərəkət etmə. Yəni, bu biabırçılıqdır, rəzillikdir, bunu aradan qaldırmaq lazımdır. Güman edirəm ki, bu mitingdən sonra hakimiyyət, bu mitingdən sonraki reaksiyalara görə hakimiyyət öz lazım olan nəticələri çıxardar.
Tobi, vəkil Aslan İsmailov Əli Kərimlinin o cür həbs olunmasına toxunaraq bildirib ki, bu onsuz da qəzəbli olan xalqın, kütlənin bu formada Əli Kərimlini həbs etməkdə daha da qəzəbləndirilməsinə hesablanmış bir addım idi. Bəli, bilirsiniz, əslində biz indi uzun illər siyasətlə məşğuluq. Biz bilirik ki, siyasətdə, özü də məsəl üçün belə deyək də, bu qədər həssas məqamlarda istər polisin, istər hansısa bir məmurun bəyanatı, hərəkəti təsadüfü deyil. Yəni, bu planlaşdırılmış hansısa bir konkret məqsədə xidmət edən fəaliyyət olur bu ardıcılıq və kimə sirri idi ki, əgər Əli Kərimini elə xüsusi formada təhqir olunma formasında həbs eləmək, başını aşağı əymək, sonra da gedib onu döymək və döyəndən sonra, hətta biz indi döyməyin də tərzləri var, elə döyürlər ki, bəzən iz qalmır, işgəncə belə, amma elə də var ki, məsələn, üzünü, başını yayırır, sonra bıraq, yəni bu bir nümayişkaranə şəkildə. Bu, təbii ki, insanları da qəzəbləndirdi, onun partiya üzvlərini də qəzəbləndirdi. Ümumiyyətlə, sektorda, cəmiyyətdəki, yəni siyasi sektorda və cəmiyyətdəki gərginliyi artırdı. İstənilən gərginlik də dövlət üçün müsbət hal deyil. Yəni ki, fərqi yoxdur, bu gərginlik müxalifət qaldırır, iqtidar qaldırır. Yəni, gərginliyin nəticələri yaxşı olmur istənilən halda. Amma görsənən odur ki, hakimiyyətdə kimlərsə bu gərginliyin, bu gərginlik şikalasının qalxmasının tərəfdarıdır və bunun başqa adı yoxdur. Bəlkə də düzdür, belə bir fikirlər də səsləndi. Bəlkə də hakimiyyət daxilə hansısa qruplar elə prezidentin özünə sabotaj edirlər. Çünki, baxın, bundan bir gün, iki gün öncə prezident müşavirədə deyir ki, biz islahatlara gedəcəyik, yeniləcəyik, yeni düşüncəli insanlar gələcək, biz açılım eləyəcəyik və bundan bir gün sonra az qala Şimali Koreya metodundan sivil insanlar həbs olunur, dağıdılır və bu daha çox sabotaja da oxşuyurdu, təxribata da oxşuyurdu. İndi bu hakimiyyətin özü bilər o içlərindəki məsələlərə aydınlıq gətirmək. Hər halda düşündürücü məqamlar çoxdur. Mən əminəm ki, iqtidar daxilində də bu məsələlər barədə kifayət qədər düşünülür və belə deyə, müzakirələr aparılır. Amma istənilən halda gərginliyin artmasında heç kim maraqlı olmamalıdır. İlk növbədə də hakimiyyət maraqlı olmamalıdır gərginliyin. Çünki xalqın itirəsi bir məşhur söz var, deyir, qulun itirəsi bir zənciri var. Amma bunların itirəsi, onların itirəsi çox şey var, yəni bunu unutmasınlar. Tural bəy, siz də qeyd etdiniz prezidentin müşavirəsindən sonra baş verən bu hadisəni. Çoxları düşünür ki, məhz prezidentin həmən çıxışına görə bu cür şiddət tətbiq edildi ki, o islahatlara gedməsin. Çünki o islahatlar anonsunu vermişdi orada. Və o islahatların nəticəsi kimi Ramiz Mehdiyevin vəzifədən azad olunmasını gördük. Ümumiyyətlə, onun vəzifədən azad olunması, Mikail Cabbarovun yeni vəzifəyə təyin olunması və bir çox qurumun birləşdirilməsinə sizin münasibətiniz? Bilirsiniz, ümumiyyətlə, uzun müddətdir ki, hətta mən səhv xatırlamıramsa, 2005-ci ildən bu tərəfə Ramiz Mehdiyevin uzaqlaşdırılmasından söhbət gedir, amma faktiki adam 2019-cu ildi, 14 il o söhbətlərdən sonra əldə hakimiyyətdə qalır. Burada bilirsiniz, Ramiz Mehdiyev adını bir şəxs kimi, bir məmur kimi qiymətləndirmək doğru deyil. Ramiz Mehdiyev bir idarə metodudur. Ramiz Mehdiyev bir simvoldur, yəni bu köhnə konjunkturanın, kommunist, komsomol təfəkkürünün bir obrazıdır və idarə metodunun başıdır, dövlətin içinin, o sisteminin rəhbəridir. Yəni, Ramiz Mehdiyev dedikdə tək bir şəxs nəzərdə tutulmamalı, o sistem nəzərdə tutulmalı. Əgər Ramiz Mehdiyev bugün aparat rəhbəri ilə uzaqlaşdırılırsa, bununla yanaşı, onun idarə metodu, onun yanaşması, onun demokratiyaya, dövlətə, dövlətçiliyə yanaşma sistemi də uzaqlaşdırılırsa, bunu hardasa islahat, loyallaşma hesab eləmək olar. Amma yox, Ramiz Mehdiyevi çıxardıb yerinə eyni kafalı, məsələn, 30 yaşlı Elçin bəy təyin eləyəcəksənsə və Elçin bəy də gəlacaq yenə, baxmayaraq ki, 30-35-40 yaşı var, amma o metodlarla, o sistemlə işləyəcəksə, buna qətiyyən islahat demək olmaz. Bu yaşlanma bioloji faktordan daha çox yanaşma, düşüncə tərzidir. Mən əgər yəni hələ yeni adam təyin olunmayıb, hələ bu yeni təyin olunan adamın addımlarını görmədikcə, məsəl üçün, bir adam çıxarılıb islahat oldu demək də mümkün deyil. Necə ki, məsələn, Ramin Subov çıxanda
Məsələn, biz deyirdik ki, əsas o deyil ki, kim çıxdı, kim gəldi. Polisin davranışı, özünü aparma tərzindən asılıdır. Məsələn, dünənə qədər, o mitingə qədər biz haradasa kiçik-kiçik də zərrələr olsaydı, işlirdik ki, tam dövlət yol polisində hansısa rüşvət otaqları ləv olunub, hansısa vətəndaşlara qarşı belə deyə, özbaşınalıq eləyən polis məmurları işdən uzaqlaşdırılıb filan. Amma dünən birdən-birə gəldi polisin o qəddarlığı, yəni fikirlər dəyişdi. Yəni, bunu da indi gözləməliyik ki, kimi təyin eləyəcək və təyin olunan adamın idarə metodu, bu məsələlərə yanaşma tərzi necə olacaq? Mikail Cabbarov məsələsinə gəldikdə isə, mən düşünürəm ki, hakimiyyət daxilində Mikail Cabbarov haqqında belə bir düşüncə var ki, bu xilas edici bir fiqurdur, obrazdır, bunun seyri çubuğu var və bunu hara aparsaq, hara qoysaq, oranı düzəldir, oranı inkişaf elətdir. Hətta müşavirədə, sonuncu müşavirədə də prezidentin özü, məsələn, vergilərdə olan inkişaf haqqında xüsusi danışdı, bir yer ayırdı və vergi sistemində belə bir ifadə işlətdi ki, bizə deyirlər ki, mümkün deyil vergi sistemini qaydasına salmaq, amma sübut olundu, iş görüldü, gördü ki, mümkün imiş. Yəni, prezidentin bu təqdirindən sonra təbiidir ki, yəni Mikail Cabbarovun daha böyük səlahiyyətlərlə ora göndərilməsində qeyri-adi bir şey yoxdur. Burada müsbət nədir? Məsəl üçün, səhv eləmirəmsə, Vergilər Nazirliyi, Əmlak Komitəsi və Anti-İnqisar Komitəsi bu İqtisadi İnkişaf Nazirliyinə birləşdi. Bu, idarəçiliyin optimallaşdırılması, büdcədən idarə xərclərinin, yəni idarəçiliyə ayrılan xərclərinin azaldılması istiqamətində istənilən halda pozitiv addımdır. Yəni, bu birləşdirmənin özü. Hə, indi bunun nəticələri necə olacaq? Məsələn, vergilər, iqtisadiyyat bu sahibkarlara necə təsir eləyəcək, nazir dəyişikliyi, bu qurumların birləşməsi, insanların əmlakının tam reyestri qeydiyyatına alınması və digər bu indi ən məşhur, məsələn, sovetski söküntülərinin, insanların haqqlarının tapdanması, digər söküntüləri. Yəni, bunlar əməldə görsənməlidir. İndi Mikail Cabbarov gəldi, super olacaq deyə bir şey yoxdur. Amma istənilən halda dəyişiklik müsbətdir. Yəni, fərq yoxdur dəyişiklik. Mən dəyişikliyin olmağının özünü pozitiv hesab edirəm, amma nəticələrini yenə deyirəm, gözləyəcək, zaman göstərəcək. Amma hər halda müşavirədən sonra, kim bilirsiniz də bu Hacı Bala Abutalıbov və Əli Həsənov, o Qasqınkomun sədri Əli Həsənov, bu əllər və çoxdur, biraz qarışdırır, amma bu arada müxalifətdə də çoxdur. Yəni, bu dəyişiklik olanda orada prezident bunların İndi tərz olunan özləri yazdığı istifa əzələrinə görə bunları qəbul edəndə belə bir cümlə işlətdi ki, mən güman edirəm ki, sizin bu nümunəvi addımınız digərlərinə də, hakimiyyətə təmsil olunan digər yaşlı nəsil nümayəndələrinə də bir nümunə olar, onlar da bir nəticə çıxardılar. Bu sözdən sonra Ramiz Mehdiyevin, məsəl üçün, istifaya göndərilməsi və o müşavirədəki sözlərdən sonra Ramiz Mehdiyevin istifaya göndərilməsi haradasa məntiqi ardıcıllıqdır. İndi tək bu məntiqi ardıcıllıq davam eləsin və o prezidentin danışdığı islahatlar sözün həqiqi mənasında həyata keçirilsin. Deyir, kör nə istəyər? İki göz, bir əyri, biri düz. Eləyin. Yəni, biz əgər gəlib eləmək istədiklərimizi siz eləyəcəksiniz, lap yaxşı eləyin. Yəni, məncə xalqın da, xalq üçün də o qədər əhəmiyyəti yoxdur ki, onun güzaranını, yaşayışını, sosial vəziyyətini müxalifət mi yaxşı eləyəcək, yoxsa hakimiyyət mi, ya Tural Abbaslı mı, İlham Əliyev mi? Yəni, onlar üçün gündəlik, həyat tərzi, o sosial problemlərin həlli lazımdır. Tural bəy, bir neçə gün bundan öncə Real TV-də Gültəkin Hacıbəylinin bir neçə diplomatla sessiyası yayıldı. Və deyərdim ki, beynəlxalq skandala səbəb olacaq bir addım idi bu Mirşahin tərəfindən, amma təbii ki, Mirşahin öz başına bunu etməyib. Və çoxları düşünür ki, burada Əli Həsənov rolu var, o Əli Həsənov ki, Prezident Aparatında İctimai Siyasi Şöbənin müdürü. Bəli. Siz ümumiyyətlə, bu qalma-qallı məsələyə, ümumiyyətlə, bu təhlükəsizlik məsələsidir həmçinin, buna münasibətiniz? Bilirsiniz, burada məsələ biraz qəlizdir. Niyə? Çünki heç kəsə sir deyil ki, istənilən, belə deyək də, xarici nümayəndə, bizim də xarici ölkələrdəki səfirliklərimiz çox böyük ehtimalla ki, həmin dövlətlərin xüsusi xidmət orqanları tərəfindən nəzarətdədir, dinlənilir.
Amma bunların bir konvensiya ilə hamısı belə deyək də nizamlanıb, yəni diplomatların toxunulmazlığı, onların fəaliyyətinə məhdudiyyətlərin qoyulmaması, onları tam izlənilməməsi, dinlənilməməsi və s. və s. və s. Amma burada bilirsiniz, indi təbii ki, öz-özlüyündə bu məlumatların toplanmasına adısa başa düşmək olar. Yəni, dövlətim, məsələn, mən dövlətimi qınaya bilmərəm ki, sən niyə Amerika səfirinin danışığına qulaq asmışsan, yəni Avropa İttifaqını yaxşı edib, qulaq asıb, bundan sonra daha da qulaq asmaq bu, lazımdır. Təbiidir. Yəni, bu dövlətimin təhlükəsizliyi bütün dünya dövlətlərinin təhlükəsindən daha önəmlidir mənim üçün. Hə, burada ikinci tərəf odur ki, bu xüsusi məlumatlar niyə mətbuata çıxarılır? Yəni, Gültəkin Acıbəyli o qədərmi müxalifət baxımından böyük bir siyasi fiqurdur ki, onu dırnaqarası ifşa eləmək üçün siz xüsusi məlumatlardan, xüsusi xidmət orqanlarının məlumatlarını efirlərə verirsiniz? Yəni, bilirsiniz, orada bir şey var, gətirdiyi, götürdüyü söhbət var. Bunun gətirdiyi nədir, götürdüyü nədir? Gətirdiyi, uzaqbaşı deyəcələr, vay, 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 Gültəkin gedib, baxın, şərab içib və deyib ki, Əli Kərimlinin reytingi, filankəsinin reytingindən çoxdur. Yəni, zaten Gültəkin Acıbəylinin müxalifətdəki fəaliyyəti və müxalifət kimi fəaliyyəti müxalifətin özü tərəfindən də bir mənalı qarşılanmır. Yəni, hə, bu, yəni, heç kim məni inandıra bilməz ki, o sujet, yəni, belə təqdim olunur da, Gültəkin Acıbəyli budur, baxın. Yəni, bilirsiniz, heç kim məni inandıra bilməz ki, o boyda məlumat sırf Gültəkin Acıbəylini gözdən salmaq üçün idi. Yəni, əslində, mən burada da təxribat izləri görürəm. Daha bilmirəm kim kimi eləyib təxribatı, kim kimi üçün eləyib, nədir. Amma indi prezidentin özü etiraf eləyirsə ki, iqtidar daxilində islahatların qarşısını almağa çalışanlar var və biz bununla barışmayacağıq. Mən burada çox rahatlıqla hay-hay deməliyəm ki, iqtidar daxili savaş var və bu iqtidar daxili savaşın bir üzəsi idi ki, xüsusi məlumatlar efirlərə çıxılır, sonra da yığışdırılır, sonra da nə bilməsə jurnalist üzr istəyir. Yəni Eynullah Fətullayevin üzr istəməsi nə dəyişəcək? Görək Eynullah belə deyə xüsusi məlumatı əldə edib yayıb, onu veriblər, yayıb baş üstə yayıb. Yəni, burada yenə qeyd edirəm, təxribatlar var hakimiyyət daxilində bir-birlərinə qarşı. Mən hələ yaxın zamanlarda çox sensasiyon ifşə edici, yəni hakimiyyət nümayəndələrinin bir-birini ifşə edici məlumatların da mətbuata çıxacağını ehtimal edirəm, bəkləntilərim, gözləntilərim var. Çünki, bilirsiniz, deyir, məşhur atalar söz var, deyir, su meymunun boğazına çıxanda balasını ayağın altına qoyur. Yəni, burada müxalifət kim deyir ki, məsələn, biz qurultay keçir, biz qıraqda qalırıq və biz onlara ziyan vermək üçün, yəni bizim itirdiyimiz nədir? Amma onlar milyardlar itirir, onlar resurslar itirir, onlar əmlaklarını, mülklərini itirirlər. Təbii ki, dirənəcəklər və burada arada milyardların söhbəti gedir, pulun, mülkün, əmlakın söhbəti gedir və burada təbiidir ki, yəni siyasi baxımdan qan su yerinə axır öz aralarında. Çünki itirəsi nələrisə var, hətta azadlıqlarını belə itirə bilərlər. Yəni, hətta belə bir söhbətlər var idi ki, oktyabr-noyabr aylarında bu hakimiyyətin qarşı duran tərəflərindən biri digərini ümumiyyətlə həbs edib, həbs atacaq. Bəli, yəni, o söhbətlər var idi, planlar arası var. Bunu da heç kim deyə bilməz ki, yox, bu fantastika. Niyə? Çünki Fərhad Əliyevi görmüşük, Əli İnsanov görmüşük, Akif Murad Verdiyevi görmüşük və yaxud da bu Naxçıvandakı o MT-nin rəhbərliyindən tutmuş, MT-nin işinə görə tutulan generalları görmüşük. Yəni, bu qeyradi də deyil. Amma istənilən halda mənim arzum, belə deyək də, diləyim odur ki, Azərbaycan üçün bu proses ağrısız, qadasız keçsin. Çünki biz hakimiyyət daxili bu qarşı durmaları, bu gərginliyi heç də nə olur olsun bunlar geçsin anlayışında deyil. Çünki burada dövlətçilik anlayışı var. Yəni, dövlətin hansısa nəzərə alsaq Qarabağ var, Qarabağda da biz elə müharibə şəraitindəyik. Yəni, çalışmalıyıq ki, iqtidardakılar da çalışmalıdır ki, bu proses, bu keçid, bu nədirsə, indi biri islahat deyir, biri keçid deyir, biri yer dəyişmə deyir, bu proses nədirsə, o dövlətçilik üçün ağrısız keçsin. Yəni, bundan biz ziyanlı çıxmayaq, dövlət olaraq. Tural bəy, bu islahatların, bu qarmaqarşılığın içində hansı bir sürpriz məmurun və yaxud sürpriz bir adın ortaya çıxacağı ehtimalları danışılır sosial şəbəkələrdə ki, keçmiş məmurlardan, keçmiş qvardiyadan kimsə ortalığa çıxıb aranı qarışdıra bilər.
Hətta bir müddət öncə Eldar Həsənovun adı da keçdi bu məsələdə ki, Rusiya tərəfindən hər hansı bir addım atıb. Bəli, bilirsiniz, bu əgər adlar hallanırsa, bu sürpriz deyil. Sürpriz hallanmayan kiminsə gəlməkdir. Yəni, burada demək olar ki, istər mətbuatda, istər müxalifətdə, istər hakimiyyətin özündə bütün variantlar nəzərə alınıb, bütün variantlar analiz edilib. Hətta məsələn, müxalifətin özündə də bilirsiniz də, məsəl üçün, kimlərinsə yenidən dirçəlməyi, dirilməyi, proseslərə qatılmağı məsələləri müzakirə olunur ki, gəlir, gəlmir, partiyaya rəhbərdir, deyil. Məsələn, bu məsələlər var və yaxud da birləşmək, ayrılma söhbətləri, dünənə qədər salam verməyənlər bir çin-çin olmağa hazır olur. Bu məsələlər də olur. Ümumiyyətlə, bu keçid dönəmlərində istər müxalifət, istər hakimiyyətdə yeni situasiyaların yaranması gözləniləndir və mənim üçün şəxsən qeyri-adi heç nə ola bilməz indiki mərhələdə. Məsələn, gözlənilməz hal o ola bilər ki, məsəl üçün deyək, hakimiyyət hakimiyyəti müxalifətindən bölər. Sözün həqiqi mənasında. Yəni, hakimiyyəti bölmək dedikdə, burada söhbət, bilirsiniz, hansısa bir üstünlükdən getmir. Məsuliyyəti bölər. Məsuliyyət bölüşülər. Və bu məsuliyyət bölgüsündə, məsəl üçün deyək, indi Türkiyəni misal gətirək. CHP müxalifətdədir. Parlamentin 3-də 1 onundadır. İstanbul, Ankara, İzmir kimi böyük şəhərin bələdiyyə rəhbərliyi onundadır. Yəni, indi biz deyək ki, ayda görürsünüz, CHP satılıb, niyə bəs gedib İstanbul Bələdiyyə Başqanıdır və yaxud da nədir, və yaxud da MHP-ni götürək. Yəni, bu məsələlərdə bilirsiniz, müxalifət sözü hakimiyyətdə daha az təmsil olunan güc mənasında gəlməli. Amma bizdə müxalifət anlayışı necədir? Müxalifət bütün proseslərdən qıraqda olmalıdır, evində oturub, məsələn, hakimiyyət neyinəsə tənqid eləməlidir, bu müxalifətdir. Birdən bunun, məsələn, 10 deputatı olsa bu müxalifət deyil. Birdən bunun, məsəl üçün, deyə, parlamentdə vitse-spikerlərdən biri bunun partiyasından olsa və yaxud da hansısa naziri bunun partiyasının təmsilçisi olsa bu artıq müxalifət deyil. Belə, baxın, bu idarəçiliyə keçid olsa haradasa biraz şaşmaq olar, amma əslində normalı da budur, olmalı olanı da budur. Yəni ki, sabah müxalifət hakimiyyətə gəlsin, yəni, bütün hamısı mənimdir, bazardı, bazarmadı və bütün vəzifələri öz adamlarını gətirməli deyil ki, mütəxəssislər gətirilməlidir, həmin sahənin ekspertləri gətirilməlidir. Hakimiyyət məncə, yəni, seçim eləməlidir. Artıq xalqına, birinci xalqına, ikinci də müxalifətinə düşmən kimi yanaşmamalıdır. Baxın, polisin o mitingdəki hərəkətlərinə görə xalqdan, müxalifətdən üzr istənməlidir. Çünki dövlətin sima, o polislərin qolunda yazılmamışdı. Yeni Azərbaycan Partiyası iqtidarının polisi düz deyil. Nə yazılmış? Yazılmış Azərbaycan Respublikası, Azərbaycanın üç rəngli bayrağı. Yəni, polis, müxalifət, iqtidar arasında bir dəyənək rolu oynamamalıdır. Polis dövlətin təhlükəsizliyinə sayışını qorumalıdır. Ordu dövlətçiliyi qorumalıdır. Yəni, bunlar və yaxud da dövlət təhlükəsizliyi xidməti iqtidar müxalifət arasında bir alət olmamalıdır. Bunlar dövlət təhlükəsizliyi məsələlərində məşğul olmalıdır. Yəni, odur ki, mən yəni, dövlət adına məsələn deyə, Sabah İlham Əliyev desə ki, biz o polisləri qınıyırıq orada addımlarını, filanlarını, heç kim deməyəcək. Şəxsən, mən deməyəcəm ki, İlham Əliyev zəifdir, çəkindir. Yəni, zaten xalqla hesablaşmaq lazımdır, xalqın fikirlərini eşitmək lazımdır. Bu iqtidarda belə bir düşüncə var. Xalqın dediyi hansısa bir şey eləsək bil, bunlar düşünür ki, biz zəifləmişik, biz bitirib, geriyə addım kimi. Qardaş, əksinə, xalqın dediyinə qulaq vermək irəliyə addımdır. Geriyə addım öz bildiyini eləməkdir. Müxalifətinlə oturub kritik məqamlarda dövlət, dövlətçilik, Qarabağ, digər məsələləri, təhlükəsizlik məsələlərini müzakirə eləmək irəliyə addımdır. Bu geriyə addım deyil. Onda belə çıxır ki, Heydər Əliyev xatırlayırsa, bilmirəm, Qarabağ məsələsi ətrafında məsələlər gərginləşəndə parlament kürsündən çağırış elədi ki, bütün müxalifət partiyaları gəlin oturaq bu Qarabağ məsələsini müzakirə. Onda Heydər Əliyev geriyə addım atmışdı da bunların təfəkküründən. Yəni, bu, bilirsiniz, o məhlə uşaqları anlayışı var. Bundan aralı durmaq lazımdır. Dövlət idarəçiliyidir. Bunu qəbul eləmək, bunu başa düşmək lazımdır. Yəni, artıq o qədəş siyasəti yox. Yəni, qədəş dövlət, protokol, dövlətçilik, idarəçiliyə keçid lazımdır deyə düşünürəm. Tural bəy, verilişimizin sonunda bələdiyyə seçkilərinə toxunmaq istəyirəm. Gündəm o qədər gərgindir ki, bələdiyyə seçkiləri deyərdim ki, tamamilə kölgədə qaldı. Bu bələdiyyə seçkilərinə sizin münasibətiniz və orada iştirak etmək kimi bir düşüncəniz varmı? Bəy, ümumiyyətlə, bələdiyyə institutu bugün Azərbaycanda ən mənasız institutdur.
Oradan bilmirəm, büdcədən də dotasiya da ayrılır deyəsən, o bələdiyyələrin sağlanılması. O da israfi, izafi xərcdir. Yəni, ora ayrılan pulları, bələdiyyəyə ayrılan pulları, uşaq pulu kimi versələr və yaxud da təhsil ocaqlarına və yaxud da səhiyyəyə ayırsalar daha faydalı olar. Yəni, nə bələdiyyəsi? Yəni, deyir, düzəlmiş tər yarağımız qalmışdı, saqqal darağımız. Yəni, bələdiyyə 99-cu ildən bələdiyyə var, hiss eləyirsiniz. Bələdiyyə varsa icra hakimiyyəti nədir? İcra hakimiyyəti varsa bələdiyyə nədir? Yəni, bu ikisindən biri uyğun deyil axı və biz belə görürük ki, cəmiyyət olaraq belə görürük ki, biz bələdiyyə institutunu özünküləşdirə bilməmişik. Məsələn, axırınca da siz, Elçin bəy, bələdiyyə nə vergisi vermişsiniz? Görürsünüz, amma bələdiyyə güya ki, bizdən yığılan vergilərlə dolanmalıdır, büdcəsi formalaşmalıdır. Bələdiyyə heç öz işini quranmayıb. Yəni, o qədər dişsiz, o qədər səlahiyyətsiz, o qədər rıçaqsız bir institutdur ki, bu bələdiyyələr. Yəni, ora sərf olunan enerjiyə heyfdir, israfdır. Yəni, mən bu, bilmirəm nə dərəcə bu bələdiyyə seçkiləri deyəndə siyasi rentabelli deyil deyirəm. Yəni, bu siyasi baxımdan rentabelli deyil. Mən 17.000 1700 bələdiyyəyə orta hesabla 5-dən vuranda nə qədər eləyir? 5000 o da gör bu 8000-ə yaxın adam tapacağam, onların imza yığacağam, aparacağam, verəcəm, seçkini müşahidə edəcəm. Nədir, nədir? Bir dişsiz bir institutda bələdiyyə. Məsələn, mənim qohumlarım var kəndlərdə. Özləri hələ bilmir ki, bələdiyyə. Bələdiyyə seçiləndən sonra gətiriblər ki, sən bələdiyyə seçimsiz. Xəbərlər olmayıb, kim verib, kim imzasını yığıb. Yəni, sırf bu Avropa Şurası, Avropa Şurasından imzalanan sənədlər xətrinə qəbul olunmuş bir institutdur. Ya bələdiyyənin sözünə həqiqi mənasında bələdiyyə kimi işlətmək lazımdır. Türkiyədə onlara səlahiyyət verilməlidir, hüquqlar verilməlidir, fəaliyyət imkanları verilməlidir və icra hakimiyyətləri dolayısıyla ləğv olunub, o instituta tabi olundurulmalıdır. Ya da ki, icra hakimiyyətini saxlayırlarsa, bu bələdiyyələri ləğv eləsinlər. Bu nədir bu yalandan? Yəni, bizdə də bizim özümüz partiya olaraq ümumiyyətlə, heç bir seçkinin baykotun tərəfdarı deyilik. Çünki baykot, Azərbaycanda aktiv baykot ənənəsi yoxdur. Məsələn, biz 2008-ci ildə səhv eləmirəmsə, referendum əleyhinə, 2009 referendum əleyhinə antitəşviqat qrupu yaratmışdıq. Orada qanunvericiliyə görə referendum əleyhinə antitəşviqat qrupu yaradıb, baykot elə bilin ki, belə deyək də, baykot təbliğatı və yaxud da antitəbliğat aparmaq olar. Yəni, o belə fayda vermir. Hətta onda, məsələn, 3-5 min bilməyəm nə qədər büdcədən pul da ayrılır. Yəni ki, effekti yoxdur baykotun. Ona görə heç bir baykot eləmirik. Gənclərimizdən, həvəsli gənclərdən ya Bakıda, regionlarda bizim gənc deyəndə zaten bizim partiyanın 90%-i gəncdir. Yəni, sırf o siyasi seçki təcrübələrinin artması üçün, imzaların toplanılması, təqdim olunması, ənənələrinin formalaşdırılması üçün verən olanları dəstəkləyəcəyəm. Amma xüsusi hazır aşağı biz bələdiyyələrdə qalib gələr, gəl bələdiyyələrdə. 1700 bələdiyyələrin 80%-i səndir. Nə olsun, nə inəcəksən? Yəni, o baxımdan bu... Yəni, heç gündəm mövzusu deyil. Məsələn, Ramiz Mehdiyevin çıxarılması daha böyük gündəmdir, nəinki bələdiyyə seçkiləri. Təşəkkür edirəm. Mən təşəkkür edirəm dəvət üçün, minnətdarım Elçin bəy, çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı AK Partiyanın sədri Tural Abbaslı idi. Sağ olun, salamat qalın.